Güney Azərbaycanda xalq milli haqları üçün ayağa qalxdı və küçələrdə Prezident İlham Əliyevin şəkilləri asıldı. Güney Azərbaycanda ziyalılar və aydınların millətə milli haqlarının əldə edilməsi ilə bağlı etirazlara çıxmaları üçün etdikləri çağırış nəticə verməkdədir. Hazırda Güney Azərbaycanın hər yerində etiraz dalğasına qoşulanların sayı artmaqdadır. Dünya Azərbaycanlılarının, aydınlarının əsas məqsədi Tehranda rejimi çökdürməkdir. Lakin hazırda əsas mesajlar yalnız Tehran rejiminə deyil, qərb dövlətlərinə, Fransaya ünvanlanıb, bu barədə məlumat verən Azərbaycan Strateji Araşdırmalar Mərkəzinin Kanada bölümünün rəhbəri, siyasi təhlilçi Aslan İsabəyli bildirib ki, bugün Təbriz küçələrində Ali Baş Komandan Prezident İlham Əliyevin şəkilləri asılıb, öndə gedən Azərbaycan Türk gəncliyidir, hər zaman Avropa və bəzi qərb dövlətləri İrandakı hakimiyyəti kontrol ediblər, onlar istədiklərini hakimiyyətə gətirib, istədiklərini isə deviriblər. 40 ildir ki, bu rejimin bölgə, dünya üçün təhlükəyə çevrildiyini nəzərə alsaq, artıq rejimin dəyişmə vaxtı çatıb, yenə də qərb dövlətləri özlərini istədikləri hakimiyyətə rəhbər, özlərinin istədikləri hakimiyyəti rəhbər gətirmək istəyirlər. Yenə də Güney Azərbaycan Türk millətinin milli haqlarını görməzdən gəlib, Fars rejimini saxlamağı düşünürlər, ancaq bu kimi məsələlərin mahiyyətini çox yaxşı bilən İlham Əliyev cənabları diplomatik və siyasi mesajlarla çıxış etdi. Son zamanlar təbii ki, Fransanın və radikal xristiyanların səyi nəticəsində Fransa ermənini birləşdirib Azərbaycan əleyhinə qaldırmaq istəyirdilər. Bunun əsasında Zəngəzur dəhlizi layihəsini dondurmaq, Türk iqtisadi inkişafını, Türk dünyasının birləşdirilməsinin qarşısını almaq dayanırdı. Bütün bunları öncədən görən Azərbaycan prezidenti Tehrana hər hansı mesaj vermədi. Çünki artıq Tehran yıxılmaq ərəfəsindədir və ona hansısa mesajı verməyin mənası yoxdur. Tehran çox kiçikdir. Bu mesaj başda Fransa olmaqla bütün dövlətlərədir. Küçələrdə vurulan İlham Əliyevin şəkillərinə də bir mesaj da yazılıb. Qarabağın fatihi, Ataturan Böyük Azərbaycanın fatihidir. And olsun Azərbaycana şuarları yazılıb. Prezidentin şəkillərinin altından Qarabağın azadlığından sonra ikinci mərhələ Zəngəzur koridoru, üçüncü isə Güney Azərbaycanın azadlığıdır. Zəngəzur dəhlizi mütləq açılacaq və bununla da Turan reallaşmağa doğru gedəcək. Bu isə Prezident İlham Əliyevin səyi nəticəsindədir. Ona görə də onu Ata Turan deyə xarakterizə edir Güney Azərbaycanlılar və Güney Azərbaycanda bu işlər gənclər, xanımlar tərəfindən sistemli şəkildə həyata keçirilir və bunun da davam edəcəyi ilə bağlı məlumatlar verilir. Bəli, biz də dünyanın hər yerində yaşayan soydaşlarımızın azadlıq məsələsində yanındayıq, haqlarının tapdalanmaması üçün yanlarındayıq və onlar da təbii ki, öz haqq səslərini artıq aylardır ki, çıxardılar və inşallah ki, istədikləri nəticəyə də nail olacaqlar.